3 oktyabr tarixində Azərbaycan ordusunun həyata keçirdiyi əks hücum əməliyyatının nəticəsində Ermənistan silahlı qüvvələrinin işğalından azad edilmiş Tərtər rayonunun Suqovuşan və Talış kəndlərinə gedən avtobus yollarının asfaltlanması işlərinə başlanılıb. Ümumi uzunluğu 28,15 km olan Tərtər rayonunun Suqovuşan və Talış kəndlərinə gedən avtobus yolları 2-ci texniki dərəcəyə uyğun olaraq bərpa edildilər. 2 geniş hərəkət zolağından ibarət olan yolun asfalt beton örtüyünün eni 9 metr təşkil edir. Sugovuşan və Talış kəndlərinə gedən avtomobil yolları uzun müddət düşmən taptaq altında olduğundan tamamilə sıradan çıxmış və dağılmışdı. Tikinti işləri zamanı yollar boyu yararsız qrund kazılarla çıxarılıb, yararlı qrundla əks dolğu işləri aparılıb. Torpaq yatağı genişləndirilərək profilə salınıb və yeni yol əsası inşa edilib. Artıq yolun Tərtərş şəhərindən Suqovşan kəndinə qədər olan 21 kilometrlik, həmçinin Suqovşandan Talış kəndinə doğru uzanan 7.5 kilometrlik hissələri üzrə yeni yol yatağının və yol əsasının inşası işləri başa çatdığı üçün növbəti mərhələ üzrə asfaltlama işlərinə başlanılıb. Yeni asfalt beton örtünü döşünəcəyi sahə isə 250 min kvadrat metrdən çoxdur. Dədim ki, növbəti mərhələdə Çaylı kəndindən Talış kəndinə qədər uzunluğu 8 kilometr olan yolun, həmçinin Talış kəndindən Tapqaraqoynlu kəndini keçməklə Qaşaltı Qaraqoynlu kəndinə doğru 22.5 kilometr uzunluğa malik yeni yolun inşası da planlaşdırılır. Sözgəna avtomobil yollarının birləşdirilməsi ilə Tərtər -tər şəhəri ilə yanaşı alternativ olaraq Naftalan şəhərindən də bu istiqamətdə hərəkət etmək mümkün olacaq. Suqovuşan və Talış kəndlərinə gedən avtomobil yolları ötən əsrinin 70-ci illərində Suqovuşun sonbanın tikintisi ilə əlaqədar olaraq Heydər Əliyevin tapşırığına əsasən inşa edilib.